Real TV-nin çəkiliş qrupu Ağdamdan xəbər verir. Türk Şurasının nümayəndə heyəti Ağdama səfər ediblər. Səfərə prezidentin köməkçisi Hikmət Hacıyev rəhbərlik eləyir. Səfər çərçivəsində nümayəndə heyətinə ermənilərin Ağdamda törətdikləri vandalizm barədə məlumat verilir və qonaqlar elə Ağdamın özündə dağıdılan evlərə və tarixi abidələrə nəzər yetirirlər və bunlarla bağlı sonda hesabat tərtib ediləcək. Qeyd etməliyik ki, Ağdama yaz yağışı yağır və bu yaz yağışı elə bu torpaqlara ruzi bərəkət gətirəcək. Türk Şurasının nümayəndə heyətinin Ağdam səfəri ilə bağlı daha ətraflı məlumatları növbəti buraxılışlarımızda izləyə biləcəksiniz. Siz isə hələlik reala baxın.